Yenə də sabahımız açıldı və vətən dedik. Çünki vətən naminə açılan sabahlar ən əminaman, ən uğurlu, ən sevimli, ən cana yatan və ən əziz olan səhərlərdir. Çünki biz gözümüzü ilk açdıqda anamızı görürük, atamızı görürük. Ana vətənimizi salamlamaq qürur hissi verir bizlərə. Sabahınız xeyir olsun bütün Azərbaycan. Sabahınız xeyir olsun, əziz həmvətənlər, əziz dünya azərbaycanlılar, əziz vətənsevərlər. Səhər çağı efirdədir, 12 iyul 2023-cü il tarixində görüşürük. Əslində bu tarix bizim tariximiz, Azərbaycan tarixinə şanlı səhifə ilə yazıldı. Şanlı səhifə 3 ildir artıq bizim tarixin ən parlaq səhifələrindən biridir. Zəfərə aparan yolun başlanğıcıdır. Bəlkə də artıq elə anlar yaranırdı ki, sadəcə insanlar düşünürdülər ki, görəsən nə vaxt torpaqlarımız işğaldan azad olunacaq və o zəfər dolu yürüşə hər zaman qoşulan insanlar biz də bayraqlarla o vətən torpağına sahib çıxacaq. Və məhz 3 il bundan öncə Tovuz hadisələrindən, bax indi 3 il ötür ki, bizi zəfərə aparan yolun başlanğıcıydı. Bu 3 il münasibəti ilə biz bütün Azərbaycan xalqını və hərbi silahlı qüvvələri ürəkdən təbrik edirik. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Silahlı qüvvələrimizin şanlı zəfər qazandığı vətən müharibəsinə gedən yolun əsas mərhələlərindən olan 2020-ci ilin iyulunda baş verən Tovuz döyüşlərinin başlanmasından qeyd elədiyimiz kimi 3 il ötür. Ordumuzun böyük qələbəyə doğru irəliləməsi 2016-cı il şanlı aprel döyüşlərindən, 2018-ci il uğurlu günlük əməliyyatından, 2020-ci il Tovuz döyüşlərindən keçirdi. 2020-ci ilin iyulunda baş verən döyüşlər Azərbaycan tarixinin şanlı səhifələrindən olan vətən müharibəsini aparan yolda ən mühüm mərhələlərdəndir və bu döyüşlərdən təxminən 2 ay yarım sonra düşmənin növbəti təxribatının qarşısını almaq üçün hamımız xatırlayırıq ki, geniş miqyaslı əks həmlə əməliyyatlarına başlaşdı. Şəhadətli Azərbaycan ordusu 44 günlük vətən müharibəsində Ermənistan silahlı qüvvələrinə qalib gələrək torpaqlarımızı işğaldan azad etdi. Və düşmənə sarsıdıcı zərbə vuran ordumuz şəhidlərimizin qanını yerdə qoymadı. Qəhrəman əskər və zabitlərimiz onların qisasını döyüş meydanında alaraq qələbə qazandı. Xalqımıza böyük sevinç və qürur hissi yaşatdılar. Odur ki, biz bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Şəhidlərimizin xatirəsi hər bir Azərbaycanlının qəlbində daim yaşayacaq. Bu qələbəni bizə bəxş edən əsgər və zabitlərimiz bizim qürur mənbəyimizdir. Onların şücayəti və fədakarlığı isə artıq dastana çevrilir. Yəqin ki, o şanlı günləri hər bir vətəndaş, Azərbaycan vətəndaşı qürur hissi ilə anır və biz bir neçə günlük Tovuz əməliyyatlarında dünyasını dəyişən vətən oğullarının adlarını xatırlamaq istəyirik. Onlara bir daha Allahdan rəhmət diləmək istəyirik. Əskər Xəyyam Daşdəmirov, baş əskər Elşad Məmmədov, çavuş Vüqar Sadıxov, baş leytinant Rəşad Mahmudov, polkovnik İlqar Mirzəyev, Mayor Anar Novruzov, Mayor Namiq Əhmədov, General-Mayor Polad Həşimov, Əskər Elçin Mustafazadə, Gizir İlqar Zeynallı, Gizir Yaşar Babay və Əskər Nazim İsmailov. Düz iyul ayının 12-sindən 17-sinə qədər davam edən döyüşlərdə biz, bax bu yüksək rütbəli zabit və əskərlərimizi şəhid verdik. Hətta sıravi insanlar, vətəndaşlar, sakinlərdən də həyatını itirənlər oldu, amma bu insanların şəhidlik zirvəsinə ucalması bir daha şanlı ordumuza qürur hissi yaşatdı. Bəli. Əziz şəhidlərimiz ruhunuz qarşısında baş əyirik. Bizə bu zəfər sevincini yaşatdığımız üçün qazilərimizə bir daha can sağlığı diləyirik. Və təbii ki, ordumuzla, zabitlərimizlə, əskərlərimizlə fəxr edirik, qürur duyuruq. Davam edirik və təbii ki, bizim zəfərimiz, ordumuzun bəxş elədiyi bu zəfər
bütün sahələrdə özünü göstərdi. Yeni bir istiqamət, zəfər ruhu yaratdı. Xüsusilə də mədəniyyət sahəsində qeyd eləyərdim. Mədəniyyətdə, incəsənətdə, hətta tablolarda belə artıq qəhrəmanlıq salnaməsi yaratmaq istəyənlər oldu. Mədəniyyətimizdə, incəsənətimizdə zəfər. Bax, elə bu adla biz növbəti rubrikamızda süjet təqdim edəcəyik. Gəlin, bərabər izləyək. Otuz illik bir tarix 44 gündə dəyişirsə, onun adı zəfərdir. O zəfər ki, orada ayrılığın, həsrətin, vüsalın, kədərin, rəşadətin və şəhadətin öz payı var. Bugün tariximizin keşməkeşli səhifələrindən qürurun, məğrurluğun ətri duyulur. Yaşanılan sevinç isə incəsənətdə misralarla, notlarla, boyalarla əbədləşir və tarixə həkk olur. Yazıçıların, şairlərin qələmindən vərəqlərə həkk olunan qələbə şeirlərə, hekayələrə, dastanlara sığmır. Axı 30 illik bir həsrət, 44 günlük bir zəfər tarixi hansı beytə, hansı bəndə yetər ki? Mən də yazdığım bax bütün yəni o yola bir nəzər salıram, gəldiyim yola həqiqətən də nə qədər vətənpərvər mövzuda əsərlər yazmışam. Yəni və hər bir yaş dövründə insan bu mövzuya fərqli yanaşır. Yəni böyüdükcə daha da dərk edirsən. Bu gün mənim yazdığım əsərlər bəli, artıq bizim qələbəmizi təcəssüm etdirir. Təbii ki, biz bu qələbəmizi Azərbaycan ordusunun, müzəffər ordumuzun igidlərinin sayəsində qazanmışıq. Bugün şanlı tariximiz bəstəkarların da ruhuna, duyğularına təsirsiz ötüşmür. Qəlblərinin dərinliklərindəki ayrılıq həsrəti vüsal sevinci ilə notlarla pərvazlanıb, musiqi əsərlərində könlümüzü oxşuyur. Mənim zəfər tariximizə həsr etdiyim ilk əsərim Salam Şuşa adlanır. 44 günlük müharibə ərzində o qədər mən hisslər yaşadım ki, o qədər o duyğularla qəlbim aşıb daşırdı ki, həqiqətən də bax, hər dəfə biz alınan kəndlərin, şəhərlərin adını eşitdikcə, bax, o hisslər, o duyğular və bunlar hamısı yığıldı və bir gün biz artıq Şuşanın, Azərbaycanın, necə deyim, musiqimizin beşiyi olan Şuşanın azad olunması xəbərini eşitdik. Bax, o duyğularla da mən bu əsəri bəstələdim. Sanki hər notundan əsgərlərimizin addım səsini, azadlıq qazandıqca zirvələrə sancılan bayrağımızın yaşatdığı sevinci, Qarabağ Azərbaycandır kəlməsini, zəfər paradımızdakı məğrur baxışlı hərbiçilərimizin ürək ritmini duyuruq. O musiqilər daxilimizdəki qələbə marşının notlarla əbədləşən halıdır. Bəstəkar Pikə Axundovanın Salam Şuşa mahnısı kimi. Qələbənin də, zəfərin də öz rəngi var. Çünki zəfər azadlıqda mavidir, rəşadətdə qırmızı, şəhadətdə yaşıldı. 90-cı illərdə öz bütövlüyü üçün başladığı mübarizəni 2020-ci ildə tamamlayıb. Rəsm əsərimdə 1918-ci ilin əskərin və Qarabağ müharibəsində 1990-cı ilin 44 günlük zəfər qazandıq və 2020-ci ilin əskərinin əlində bayraqla çəkdim və Qarabağın xəritəsinin arxasında isə arxa fonda günəş parladı. 2020-ci ildə biz zəfər qazandıq və Azərbaycanı günəş kimi işıq saçdı. Fırçaların rənglərlə hər qarışımı sanki zəfəri daha da işıqlandırır. O tabloya hər baxanda illərin mübarizəsinə o sərt baxışlarda şahid oluruq. O baxışlar ki, sanki canlı arxivdir. Kim bilir nələrə şahiddir o gözlər. 44 günlük zəfərimiz 30 illik Qarabağ həsrətinə günəş kimi işıq saçdı. Bir rəssam olaraq sevincimin həddi hüdudu yoxdur. Mən tablolarımda da bu Qarabağ sevincimi tablolarımda, əsərlərimdə çəkib yaradım.
Bəli, bu səlnamə yenə də davam edəcək, illər davam edəcəyin əsası odur ki, gözəl bir nümunə kimi gələcək nəsillərə bir örnəkdir. Bu nümunələr daim xalqımızı xoş xatirələrdə yaşatsa da, onları andırsa da, amma həm də qürur mənbəyimizdir və biz bu tarixi hər zaman qürur hissi ilə yad edirik. Bəli, əziz tamaşaçılar, elə bu mövzu ətrafında da irəliyən dəqiqələrdə qonaqlarımızla da müzakirə aparacağıq, müəyyən məqamlara toxunacağıq, geniş ətraflı şəkildə təbii ki, amma bununla yanaşı mədəniyyət xəbərlərində sizin diqqətinizə çatdırmaq istəyirik. Elə Şuşa teatrı ilə bağlı çatdıracağıq məlumatımızı. Qarabağın azad olmasından sonra, Şuşanın azad olmasından sonra Şuşa teatrının kollektivi də başqa bir həvəslə, şövqlə çalışmağa başlayıb. Bəli, iyulun 16-sında Şuşa Dövlət Musiqili Dram Teatrının səhnəsində balacalar üçün Çırtdan tamaşası nümayiş olunacaq. Bu barədə Şuşa Dövlət Musiqili Dram Teatrından məlumat verilib. Bildirilib ki, uşaqlara maraqlı anlar bəxş edəcək səhnə səri balacaların bədii estetik zövqünün formalaşması, eyni zamanda onlarda kiçik yaşlarından yaradıcı sənətə məhəbbət və maraq aşılamaq məqsədi ilə hazırlanır. Çox sevindirici anlardır ki, nəhayət ki, torpaqlarımız işğaldan azad olunandan sonra orada məskunlaşma, həyatın qaynaması və bu cür mədəni hadisələrin baş verməsi xüsusilə də uşaqlar artıq Şuşa Musiqili Dövlət Dram Teatrında tamaşalara gedirlərsə, bu artıq ənənənin başlanğıcı deməkdir. Çünki Şuşada hər zaman mədəni həyat qaynayıb qarışıb və indi də bu davam edəcək. Biz də davam edirik mədəniyyət aləmində xüsusilə də dramaturgiyada, musiqidə və ümumiyyətlə incəsənətdə sevimli bir insanlardan biri haqqında bugün danışacağıq. Çünki onu yad edirik, onun doğum günüdür. Bəli, əziz tamaşaçılar, elə onunla bağlı da sürətimiz var. Əməkdar, incəsənət xadimi, azərbaycanlı bəstəkar Ruhəngiz Qasımova. Hər zaman biz onu xoş xatirələrlə xatırlayırıq və onun televiziyada da çox gözəl tamaşaları bizim arxivimizdə qorunub saxlanır. Ruhəngiz Qasımova haqqında gözəl süjetimiz var. Gəlin, izləyək. Onun xatirəsinə ehtiram hissi ilə onu bir daha anaq. Baxaq. Mən səndən gizlədirəm ürəyimi sirr kimi. Sən də məndən gizlincə yaşadırsan eşkini, bu dərdi demək ağır. Azərbaycan musiqi mədəniyyətinə, incəsənətinə töhfələr verən əməkdar incəsənət xadimi, bəstəkar Ruhəngiz Qasımova. Ruhəngiz Qasımova yeni nəsil musiqi sevərlərin, çoxsaylı mahnı pərəstişkarlarının həyatına üzvü surətdə və qeyri-adi bir şövqlə daxil olub. Ruhəngizlə biz təxminən 70-ci illərin ötənəsin ortalarından bir-birimizə yaxşı tanıyırıq. O, telefilm yaracılıq birliyində səs rejissoru işləyirdi. Mən də öz ilk işimi orada görürdüm. Bizim Qadınlar adlı bir film idi. Sonradan təbii ki, bizim onunla yaracılıq dostluğumuz başladı. Mən onun bir neçə əsərinə, üç əsərinə quruluş verdim. Yəni, yollar görüşəndə, qonşu-qonşu olsa, ömrün yollarında. Bundan əlavə Ruhəngizin Məzələ Əhvəlat adlı bir teatr üçün yazdığı bir musical var idi. Musiqili tamaşaydı. Onun Musiqili Kabinet Teatrında biz Vaqif İbrahimoğlu ilə bir yerdə qoymuşduq. Sən gəzən sahillərdə qəmli çağlar qalıbdır, qalıbdır. Sudu gələr, gedər də torpaq dözər bu dərdə, məhəbbətsiz yerlərdə viran bağlar qalıbdır. Həyat sevən, sənətini sevən, vətənini sevən, dostlarına qarşı tam başqa cür bir insan idi. Bizi yaxınlaşdıran deməli, ilk tanışdığım yadıma düşür, mahnı teatrı. 80-ci illəri idi, onlar bərhardasa saxdır. 80-ci illərin əvvəlləri idi. Koridorda görüşdü, yəni birbaşa dedi ki,
Babam gəlib sən bir salam sabah elə nəsən, mən də bir də qalmayıb bilmirəm kimdir sözün düzü. Rafiq Balayev ona kimi yaxınlaşdı ki, Ər Rəngiz xanım, sən zarafatından qalmırsan da. Mübariz, bir, babam 70-ci illərdə gəlib indi bir tanış olur demək, əfəsən bir tanışlıq bu idi. Və bir anlığa çöndü, dedi ki, beni sən yaxşı əlimə düşdün sən. Biz neçə mahnı var, istəyirəm onları sən ifa edəyəsən. Ruhəngiz Qasımovanı yaxından tanıyanlar onun həyatsevər daxili dünyasına, coşub daşan temperamentinə, yumor və zarafatlarla dolu danışıq tərzinə yaxşı bələdidilər. Onu daha yaxından tanıyanlardan biri də xalq artisti Hacı İsmayılovdur. Biri dağdan, biri bağdan, biri haqsız, biri haqdan, üstdən altdan, soldan sağdan, mehriban qonşular. 1989-cu ildə isə Ruhəngiz xanım bir telepiyes yazmışdı. Qonşu qonşu olsa və o vaxt deməli bizim görkəmli televiziya rejissoru Ramiz Həsənoğlu məni dəvət elədi həmin tamaşaya. Orada Əhmədov rolündə, yəni diş həkimi rolündə gözəl bir xarakterik bir obraz idi və böyük məmuniyyətlə mən çəkilirdim. Və onu dedim ki, Ruhəngiz xanım yazdığı, bəstələdiyi bütün əsərlərə laqeyd dördü. Yəni, bilavasitə özü də iştirak eləyirdi, o işin içində olurdu. Ruhəngiz Qasımovanın xasiyyətindəki bu gözəl xüsusiyyətlər onun yaradcılığına da sirayət edib və insanlar tərəfindən sevilməsində böyük rol oynayıb. Fidan Eldarova, Emin Əhmədzadə, Səhər Çağı. Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efirimizə nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bugün nitq bacarıqlarından danışırıq. Təbii ki, dilin müəyyən qayda qanunları, normaları var. Amma bu kriteriyalar nitq bacarıqları üçün kifayət eləmir. Bundan başqa, psixoloji durumların da nitqimizə müəyyən qədər təsiri var. Bu mövzuda söhbətimizi studiyamızın qonağı, psixoloq Aytac Hüseynli ilə davam elətdirəcəyik. Xoş gəlmisiniz Aytac xanım. Çox sağ olun. Aytac xanım, bildiyimiz kimi yaxşı nitq qabiliyyətinə yiyələnmək üçün dilin müəyyən normalarını bilmək lazımdır. Amma bundan başqa həm də insanın bir-biri ilə olan rəftarı, davranışı da nitq mədəniyyətinin əsas meyarlarındandır. Bəli, çox düzgün vurğulayırsınız. Ünsiyyət və mədəniyyət ikisi birlikdə formalaşıb. Tarixən, qədim vaxtlardan ünsiyyətin formalaşması, mədəniyyətin formalaşmasına bağlı olub və buna görə də bugünkü gündə də, 21-ci əsrdə də ünsiyyət və mədəniyyət bir-biri ilə sıx əlaqəlidir. Ünsiyyət o qədər geniş anlayışdır ki, biz həmişə ünsiyyət deyəndə ətrafdakilər ancaq başqaları ilə bizim ünsiyyətimizi başa düşürlər. Ancaq ilk növbədə bir insan bunu qavramalıdır ki, başqaları ilə bir insanın yaxşı ünsiyyəti ancaq həmin insanın özü-özü ilə etdiyi yaxşı ünsiyyətlə irəli gəlir. Yəni, biz özümüzlə monologdayıq daim. Özümüz özümüzə daim reportlar veririk günün sonu haqqında və ya başlanğıcı haqqında və ya bugün mən sizinlə danışarkən belə hazırda əslində daxilimdə görəsən necə danışıram. Buna daxili nitq deyirlər. Eynən, buna daxili nitq deyirlər. Özümüzlə monologdayıq əslində, daxili nitq deyirik özümüzlə. Və bir insanın öz daxili nitqi özü ilə necə səlisdirsə və ya öz duyğu və düşüncələrini özü-özünə necə daha səlis şəkildə çatdıra bilirsə, qarşı tərəfə də özünü o qədər yaxşı izah edə biləcək əslində.
Buna görə də biz psixoloji olaraq insanların özünü necə təqdim etməsinə çox önəm göstəririk. Şəxsi həyatımızda belə. Nuraynə xanım, sizlə əyləşib bir fincan qəhvə içən bir dostunuzun özünü daha yaxşı təqdim edərkən onu daha çox dinləmək istəyirsiniz, düzdür? Təbii ki, onun nitqi səlis olarsa, rəvan olarsa, anlaşılmalı olarsa, o mənim maraqlı olduğum mövzu haqqında danışarsa, mən onu daha çox dinləmək istəyirəm. Bəli, amma biz çox vaxt işgüzar tədqiqatlara baxırıq, psixoloji işgüzar tədqiqatlara müəyyən eləmək üçün ki, görəsən, bu həqiqətən ünsiyyət dedikləri, nitq mədəniyyəti dedikləri, insanların şəxsi həyatında və iş həyatında nə kimi müsbət və mənfi rolları var. Biz görə bilərik ki, iş yerində tutaq ki, iki nəfər işçi var, ikisi də eyni pozisiyada çalışır, biri işi daha yaxşı bacarır, təhsili daha yaxşıdır, bu işi ona versən daha gözəl onu ərsiyə gətirər, digəri isə savadca ondan aşağı, bacarıqca da ondan aşağı, mərifətcə də ondan aşağı səviyyədədir. Amma təqdimatı daha güclüdür. Amma təqdimatı və özünü ifadə ediş tərzi, bir işi gördükdə belə onu ərsiyə qoymağı, onun o gördüyü iş haqqında danışdığı, ifadə etdiyi sözlər, sərf etdiyi cümlələr o qədər aydın olur ki və səlist olur ki, qarşı tərəflər hər kəs elə bilir ki, demək ki, o işini ən yaxşı bacarandır. İnandırmaq bacarığı deyilir də bu həmdə. Bir növ bu ünsiyyətin pozitiv cəhəti dediyimiz müsbət manipulyasiya adlandıra bilərik bunu. Bəs bizim ən çox etdiyimiz yanlışlar hansılardır ünsiyyət prosesində? Daha çox ünsiyyət prosesində biz nə üçün uduzuruq? Bunu dırnaq arası deyirəm, uduzuruq. Yenə deyirəm, bu uduzmaq iş həyatında, şəxsi həyatda ola bilər. Tutaq ki, mən sizinlə şəxsi bir söhbət edirəm. Sizə hansısa bir mövzunu inandırmağa çalışıram və ya sizə demək istəyirəm ki, Nurani xanım, xahiş edirəm, bizə qonaq gəlin. Və bunu sizə tutaq ki, aşılamaq istəyirəm ki, siz günün sonunda mənə qonaq gələsiniz. Bu zaman bizim qarşımızı kəsən şeylər istəklərimizi analiz etməmək. Necə deyə bilərəm? Görəsən, qarşı tərəfi necə tanıyıram? Ona necə xitab etməliyəm? Hər kəsi eyni yoldan təsir etmək olmur, təəssüf ki. Bəli, təbii ki. Birincisi, qarşı tərəfin hansı yoldan təsir edəcəyimizi bilmək. İkincisi, tələsməmək. Üçüncüsü isə hər kəs elə bilir ki, həyəcan ancaq onlarda var. Tutaq ki, onlar edə düşünürlər ki, ən məşhur aparıcılar belə efir zamanı həyəcanlanmırlar. Amma bu işin gerçəyidir ki, həyəcan Təbii bizim ki. İşimizin parçasıdır. Və bir məsuliyyətidir. Və bir məsuliyyətdir. Biz istər-istəməz bir cəmiyyət qarşısında çıxış edəndə həyəcan çox normaldır. Önəmli olan həyəcanın keçməsini gözləmək deyil. Çünki o heç vaxt keçmir. Həyəcanı idarə edə bilməkdir. Həyəcanın keçməməyi ilə bağlı dediniz. Amma bir şey də eşitmişəm, bu mənim çox xoşuma gəlir ki, həyəcan elə bir məfhumdur ki, o kalorini yandırdığımız kimi yavaş-yavaş o kalorilər necə yandırırıq, həyəcanı da təcrübədə yavaş-yavaş o cür öhdəsindən gəlməyi bacarırıq. Bəli, bəli, bunu əslində, belə deyim, emosional olaraq biz həyəcanı artıq öyrəşmiş oluruq. Bunu belə bir misalla izah eləsəm daha aydın olar. Bir mahnı çıxır, təzə deyək ki, ən sevdiyiniz müğənninin bir mahnısı çıxır. Ona ilk vaxtlar gündə 10 dəfə dinləyirsiniz, qulaq asırsınız o mahnıya, bezmirsiniz. Ancaq 20 dəfə dinləyəndən sonra, 30 dəfə dinləyəndən sonra, nə bilim, 100 dəfə dinləyəndən sonra artıq o mahnı siz üçün adilləşir və əvvəlki həyəcanı sizə vermir. Aha. Əslində, bizim gündəli həyatımızda yaşadığımız həyəcan da budur. Həyəcan əslində dəyişmir, eyni qalır. Sadəcə, bizim həyəcan haqqındakı düşüncələrimiz dəyişir. Yəni, həyəcanlanmağın özünü belə həyəcanlanmaqdan xilas edirik, deyə bilərik. Deyə bilərik, bəli. Nəinki ünsiyyət zamanı, sırf yəni ünsiyyət psixologiyasının araşdırılması zamanı, eləcə də bir çox başqa mövzuların tədqiqatı zamanı biz müəyyən etmişik ki, səs tonu o qədər əhəmiyyətlidir ki, insanların psixologiyasının üzərində. İnsanların səs tonu əslində onların daxili dünyasından çox xəbər verir. Bəli, təşəkkür edirəm Aytaç xanım gəldiyiniz üçün. Mən təşəkkür edirəm, çox sağ olun dəvət üçün. Dilin yalnız qrammatik normalarını, qayda qanunlarını, tələffüz normalarını bilməklə nümunəvi nitqə yiyələnmək mümkün deyil. Təbii ki, bunlar bizim nitqimizə verilən ən birinci tələblərdir. Amma ali mədəni nitqin ən gözəl xüsusiyyətləri bir-birimizə dediyimiz gözəl sözlər və təbəssümdür. Görüşərik. Efrimiz davam edir. Əziz tamaşaçılarımız, bizə yeni qoşulan tamaşaçılarımız sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Və təbii ki, ənənəyə sadiq olaraq gözəl bir musiqi dinləyəcəyik milli alətimizdə, tarımızda. Qonaqlarımız isə Fərid Atazadə, tarda Rizvan Tarverdiyev, piyanoda
müşahidə edəcək. Xoş gördük sizi dostlar, salamlayıram. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun və onu da qeyd edək ki, Nalə Fərid eyni zamanda qazidir. Bax, bizə az əvvəl vətən də qeyd müharibəsi döyüşlərində iştirakçıdır və elə nümayiş olunan şəkillərdə də, kadrlarda da, videolarda da döyüş yolunu, döyüş yolunu zəfərlə, qürurla keçən mərd oğullardan biridir. Zəfər sevinci yaşadan oğullarımızdan biz bu barədə mütləq danışacağıq, Fəridin özü ilə söhbət açacağıq. Amma hisslərini, emosiyalarını istərdik ki, əvvəlcə musiqi ilə ötürsün Fərid. Buyur Fərid, eşidək. Böyük Vətən müharibəsi iştirakçısı Qazi və Tarzən Fərid Atazadə. Xoş gəlmişsən Fərid, bir daha səni salamlayırıq. Bayaq görüntülərdə bir qədər, bilmirəm, çox həssas bir hisslər yaşadıq. Çətin də olsa, məşəqqətli bir yol keçsəniz də, amma şərəf duydunuz. Şərəfli bir, şanlı bir yol keçdiniz. O döyüşlərin iştirakçısı olmasan sən də Fərid. İstərdim o döyüşlərə bir ekskurs edək qısaca olaraq, hansı hissləri indi keçirirsən? Bax, fərqli, həm bax döyüş kadrları var. İndi də sən tamam artıq zəfər yolunu 3 ildir biz keçmişik. Bax, indi fərqli hisslər yaşayırsan. İstəyirəm bunu ifadə eləyəsən bizim üçün. Sabahınız xeyir olsun, Kənan bəy, Nalə xanım. Mən də efir vasitəsilə tamaşaçılarımızı salamlayıram. Düzdür. O hisslər biraz elə hisslərdir ki, danışmaq olunur. Fərqli hisslərdir. Fərqli hisslərdir, bəli.
Fərid, hardan başladınız? Talış kənddən. Aha. Talış kənd, Murov, Suqovşan, Kəhvəzər istiqamətdən. Murov, Suqovşan. Heç qismət olubmu o işğaldan azad olunan ərazilərdə o tarın sədasını dilləndirəsə? Ta, orada olmayıb, xeyr. Fərid, azad olunandan sonra, işğaldan azad olunandan sonra olmuşsan mı ora, o torpaqlarda? Olmuşam, bəli. Getmişsən? Getmişəm. İndi tamam fərqli görünür. Bəli, indi tamam fərqli. Çiçəklənir gündən günə. Döyüş yolunu keçən yoldaşlarınla necə, əlaqələrin? Bəli, əlaqəmiz var. Bu yoldaşlar elə yoldaşlar ki, yəni onlar əvəz edilməzdi. Çünki orada bizim bütün kimimiz vardı, onlar idi. Yəni, hər şeyi gözə alaraq bərabər yol keçmişsiniz. Hər şeyi bərabər yol keçmişik. Yəni, şükür bu günümüzə. Yəni, şəhid olan yoldaşlarımız da. Bəli, şəhid olanların yoldaşlarımız da var. Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazilərimizə can sağlığı versin. 30 ilin həsrətini. Yəni, nəhayət son ki, son qoyuldu. Bəli. Sizin sayənizdə Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev və şanlı ordumuz sayəsində biz nəhayət ki, bu günlərə qovuşduq. Fərid, ümumiyyətlə, müharibə keçən insanlar yəqin ki, ömür boyu o anları heç vaxt unutmurlar. Biz hər zaman bunu ədəbiyyatda, tarixdə, səhifələrdə oxumuşuq. Amma sən o müharibənin canlı şahidisən. Bax, hansı döyüş yollarını keçəndən sonra harada yaralandınız? Sonra necə döyüşə qayıtdınız mı yenidən? Yoxsa tərxis olundunuz ordu sıralarından? Yox, elə... deməli, biraz bu haqda danışmaq çətindir. Sentyabrın 27-sindən başladıq döyüşə. 44 gün... Yəni 44 gün davam elədiniz də siz döyüşlərin hər birində iştirak çıxmışsınız. Kəlbəcərə qədər gedib çıxmışsınız. Bəli, gedib çıxmışıq, bəli. Son döyüş nöqtəniz harada idi? Elə Kəlbəcər oldu. Elə Kəlbəcərdir. Yəqin ki, artıq zəfər tarixindən sonra artıq düşmənə vurulan nəhayət ki, o dəmir yumruqdan sonra... Bax, o kadrlar da nümayiş olunur. O zəfər sevincini yaşayırdılar. Çox çətindir Fəridə danışmaq bu barədə. Həssaslıqla yanaşır bu məsələlərə. Bu da məlum məsələdir. Təbii ki, elə bir duyğudur ki, bəzən sözlə ifadə eləməkdir. İnsan çətinliyi çəkir. Bizim özümüzdə də o durumlar yaşanır. Bəzən o sevinci, o duyğunu, o hissi tamaşaçılara çatdırmaq üçün. Davam edirik, əziz tamaşaçılar. Bizim sujetimiz gələcək. Xəbərimiz var rubrikası. Qarabağa səfərlər haqqında danışacaq əməkdaşlarımız. İzləyək. Qarabağ, vətənimizin dilbər guşəsi, gözəlliklər diyarı. Bu ad necə də gözəl səslənir, necə də musiqili və ahəngdardır. Elə bil cəngi də, Koroğlu uverturası da Qarabağ notu əsasında bəstələnib. Qarabağ, sevimli üzeyrimizin qədəm açıb yeridiyi torpaqdır. Xurşudbanın atəvanın, bülbülün beşiyidir. Qarabağın füsünkar təbiəti, yaşı minilliklərlə ölçülən abidələri, qonaqpərvər insanları və zəngin mədəniyyəti var. Dörd günlük vətən müharibəsi Azərbaycan xalqının Qarabağ həsrətinə son qoyub. İşğaldan azad edilmiş ərazilərdə ən müasir standartlarla bərpa və yenidən qurma işlərinə başlanılıb. Qarabağa həyat qayıdıb. Mədəniyyət beşiyini görmək istəyən minlərlə insan var. Elə bu səbəblə, vətən müharibəsindən sonra bu tarixi məkanın hər qarış torpağı insanlar tərəfindən seyr edilir. Bura çoxlu sayda səfərlər təşkil olunur. İlk səfərlər 2022-ci il 24 yanvar tarixində həyata keçirilmişdi və o gündən bugünə kimi 580-ə yaxın reys həyata keçirilib və 23.500-dən çox sərnişin rahat və təhlükəsiz qaydada işğaldan azad olmuş ərazilərə səfər edib və oraları ziyarət edib. İşğaldan azad olmuş ərazilərə vətəndaşlarımızın marağı olduqca böyükdür. Mövsümün asılı olaraq daha çox yay aylarında maraq daha çox böyükdür. Ona görə də iyul və avqust aylarında sərnişin səfərləri daha çoxdur və tələbat artdıqca reyslərin sayı da artıla bilər. Bu ildə həmçinin səfərlər təyin olunub və biletlərin satışı həyata keçirilir. Qarabağın füsünkar təbiətinin sehrinə düşmək istəyən minlərlə insan bu gün də bura üz tutur. Vətəndaşlar tərəfindən hər qarış torpağı addım-addım gəzib dolaşılır.
İyul ayı üçün biletlər artıq iyunun 22-sindən satışdadır və vətəndaşlarımız rahat şəkildə Bakı-Şuşa-Bakı, Əhmədbəyli-Şuşa-Əhmədbəyli, Bakı-Ağdam-Bakı və Bərdə-Ağdam-Bərdə istiqamətində hərəkət edə bilirlər. Vətəndaşlar şəxsiyyət vəsiqəsindəki məlumatları yolumuzqarabağ.az portalı üzərindən qeyd edərək biletləri əldə edə bilərlər. Bilet satışı sistemi müvafiq dövlət orqanlarının informasiya sisteminə inteqrasiya olunub, biletləri gediş və gəliş üçün eyni anda almaq mümkündür. Qeyd edək ki, bütün şəxslərə il ərzində yalnız bir gediş imkanı verilir. Fidan Eldarova, Fariz Səlimov, Səhər Çağı. Azərbaycan ədəbiyyatının görkəmli simalarından olan Mirzə Ələkbər Sabir tarixin bu günü yad edilir. Sabirin Hopopnama adı ilə tanınan şeir kitabı realist ədəbiyyatımızın gözəl nümunəsi, milli bədii fikrin böyük abidəsidir. Şair Molla Nəsrəddin Ədəbi Məktəbinin nümayəndələrindən biri kimi Şərqin bir çox ölkələrindəki ədəbi inkişafa təsir göstərib. Onun əsərləri dövlət varidatı elan edilən müəlliflərin siyahısına daxil edilib. Bəstəkar, əməkdar incəsənət xadimi Ruhəngiz Qasımovanın doğum günü 12 iyuldur. Uzun müddət Azərbaycan Dövlət Televiziyası və Radiosunda səs rejissoru, bəstəkar kimi çalışıb. Hekayələri Ədəbiyyat və İncəsənət qəzetində, Azərbaycan, Ulduz jurnallarında dərc olunub. Babamın Muzeyi adlı kitabı var. Qonşu qonşu olsa, yollar görüşəndə, teatr və televiziya tamaşalarına, Möcüzələr Adası, Alman klinikasına şəxsi səfər və digər filmlərə musiqilər yazıb. Populyar mahnıların müəllifidir. Ədəbiyyatşünas şair Hüseyin Kürdoğlunun xatirə günüdür. Hüseyin Kürdoğlu müasir poeziyamızın aparıcı şəxslərindən biri idi. İlk şeiri 1950-ci ildə Azərbaycan Gəncləri qəzetində dərc olunub. Bəxtiyar Vahabzadə gənclərə həsr etdiyi bir məqaləsində onun haqqında belə yazıb: Hüseyin Kürdoğlu ümid verən gənclərdəndir. Onun şeirləri təbii, səmimi və axıcıdır. Gənc şair qələmə aldığı mövzunu dərindən duyub yaşamadan yazmır. Gerçək olub sənin gözəl qoynunda, həqiqətin əfsanəsi Qarabağ. Gözəlliyin bəhsi düşsə dünyada, olmazmısan yeganəsi Qarabağ. Ana deyib baş qoymuşam dizinə, and içmişəm ocağına, közünə, odlar yurdu bir tükənməz xəzinə. Sən onun bir dürdanəsi Qarabağ. Çox dadmısan hər acını, şirini, Fərhad sevdi gözəl qızın şirini, Məhəbbətin o dağ yaran şirini, Gördün eşqin mərdanəsi Qarabağ. Qurbanıyam o ceyranlı düzlərin, Ürəyimə odlar salan gözlərin, Nəğmələrlə bəslədiyin qızların, Kim olmamış divanəsi Qarabağ. Burada Vaqif eşqə dastan bağladı, Çeşmələrin sevincindən ağladı, Ürəyindən bir çay kimi çağladı, Üzeyrin təranəsi Qarabağ. Ömür üstə ömür calar həyatın, Zavalı yox bu qurduğun büsatın, Daşlarında izi qalmış boz atın, İtməz onun nişanəsi Qarabağ. Qoy var olsun bu növrağın, bu çağın, Şirin-şirin nəğmə desin dodağın, Yandırdığın bu qaralmaz çırağın, Xəyalımdır pərvanəsi Qarabağ. Cənnət gözləyə bilər. Aida Mahmudovanın fərdi sərgisində rəssamın təxəyyül dünyası tablolarda öz əksini tapıb. Müəllif əsərləri vasitəsilə coğrafiyanın, sivilizasiyanın mühüm göstəricisi olduğunu və bu coğrafiya daxilində insanlarla əlaqə saxlamağın mümkünlüyünü nümayiş etdirir. Aida Mahmudovanın Cənnət Gözləyə Bilər sərgisinin girişində ziyarətçilərə başlanğıc adlı bu tablo qarşılayır. Rəsm əsərində keçmiş və gələcəyə dair ipucular təsvir edilib. Atsız adlı silsilə, beton içində sıxışıb qalan kətan parçalar, artefaktlar və yaddaşlar rezonans doğuran xatirələrdən xəbər verir. Müəllifin fikrincə, ortaq təcrübələrin içində ümid və dəhşət yan-yanadır.
Yarat müasir incəsənət məkanında nümayiş etdirilən növbəti sərgi isə 7-ci Tənhallıq adlı qrup sərgisidir. Sərgidə bir-birindən maraqlı sənət əsərləri təqdim olunur. Onlar arasında isə Tərlan Qorçunun müəllifi olduğu Tənhallıq adlı xalça isə xüsusi diqqəti cəlb edir. Qrup sərgisində Yaratın sifarişi ilə hazırlanan, həmçinin son illərdə ərsəyə gətirilən sənət nümunələri də təqdim olunur. Ekspozisiyada 9 rəssamın əl işi sərgilənir. Hətta fotoqrafların obyektivin yaddaşına köçürdükləri şəkillər də nümayiş etdirilir. Eltac Zeynalovun Mənim Sol Ayağım adlı kompozisiyası 10 il ərzində ərsəyə gətirilib. Fotolarda müəllifin həyat hekayəsi öz əksini tapıb. Maraqlı eksponatlardan biri də süni intellekt vasitəsilə yaradılan 7 epizoddan ibarət installasiyadır. Hər iki sərgi oktyabrın 22-sinə kimi sənətsevərlər üçün açıq olacaq. Səhər çağında biz davam edirik və artıq bir neçə gün idi ki, bu barədə biz geniş məlumat verirdik. Çox az bir zamanda, sabah, məhz yulun 13-də 15-inə qədər Vaqif Poeziya günləri başlayır. Bəli. Qazax rayonunun Yuxarı Salahlı kəndindən start götürən Poeziya günləri növbəti günlərdə mədəniyyət paytaxtımız Şuşada məhz Vaqif məqbərəsi önündə davam edəcək və bu barədə biz məlumat vermişdik. Daha geniş şəkildə bu barədə məlumatı bizə əməkdaşımız Nərmin Aslan çatdıracaq. Bəli, canlı bağlantıya qoşulacaq Nərminlə və onun müsahibi 525-ci qəzetin baş redaktoru Rəşad Məciddir. Sabahınız xeyir olsun. Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, bildiyimiz kimi iyulun 13-15-i Vaqif Poeziya günləri keçiriləcək. Biz də istədik ki, bu haqda bizə daha ətraflı Rəşad Məcid desin və Poeziya günlərində nələr olacaq bizə daha ətraflı məlumat versin. Sabahınız xeyir. Sabahınız xeyir, çox sağ olun. Bu il deməli zəfərimizdən sonra artıq 3-cü dəfədir ki, Vaqif Poeziya günləri baş tutacaq. Bilirsiniz ki, Vaqif Poeziya günlərinin ənənəsi hələ Sovet vaxtından qoyulmuşdu. O zaman da bir neçə dəfə Vaqif Poeziya günləri Qazaxdan başlayıb, sonra Şuşada davam edətmişdi. İndi də bu dəfə zəfərimizdən sonra ilk dəfə olaraq Vaqif Poeziya günləri Qazaxda başlayacaq. Vaqifin vətənində, doğulduğu yurtda və Azərbaycan şairləri orada açılış mərasim edəndən sonra böyük bir nümayəndə heyəti 2 gün Şuşada həm Vaqif poeziyasının sirlərini valih olacaq, eyni zamanda Azərbaycan şairləri öz şeirlərini oxuyacaqlar. Müxtəlif tamaşalar, poeziya gecələri təşkil olunacaq. Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Azərbaycan prezidenti cənab İlham Əliyev zəfərimizdən sonra Şuşaya ilk getdiyi günlərdə qeyd etmişdi ki, həm Xarı Bülbül musiqi festivalı, həm Vaqif Poeziya günləri bərpa olunmalıdır və Molla Pənah Vaqifin məqbərəsi bərpa olunandan sonra artıq ilk dəfə qələbəmizdən sonra orada Vaqif Poeziya günləri keçirildi və cənab prezidentin iştirakı ilə və keçən ildə böyük təntənə ilə yenə davam elədi Vaqif Poeziya günləri. Elə bilirəm, bu ilki Poeziya günləri də maraqla qarşılanacaq. Bu ilki Poeziya günlərinə həm də bilirsiniz ki, Türkiyədən, başqa türk dövlətlərindən də qonaqlarımız dəvət olunublar. Artıq Şuşa həm də bu il türk dünyasının mədəniyyət paytaxtıdır və türk dünyasının müxtəlif tədbirləri keçirilir. Bu mənada elə bilirəm ki, artıq Vaqif Poeziya günləri də bir beynəlxalq status alacaq, beynəlxalq Vaqif Poeziya günlərinə çevriləcək və gələn illərdə bu daha təntənəli, daha geniş, çox saylı qonaqların iştirakı ilə, xarici qonaqların iştirakı ilə keçiriləcək. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik. Təşəkkür edirik. Təşəkkür edirik, Nərmin. Ətraflı məlumat üçün və düşünürəm ki, bu hər il ən çox gözlənilən tədbirlərdən biridir. Nəhayət ki, bir neçə ildən sonra ənənəvi Vaqif Poeziya günləri yenidən başlayır. Biz də davam edirik səhər çağında və bugün məhz iyul ayının 12-sindən Tovuz döyüşlərinin başlamasından
3 il ötür və bu tarixi heç zaman unutmuruq. Şanlı zəfərimizə gedən yolun başlanğıcı idi və hər şey elə Tovuz döyüşlərindən başladı və o yolu keçən, sonra vətən müharibəsinə qoşulan bizim nə qədər əskər və zabitlərimiz, qazi olanlar, şəhid olanlar, hər birinə hörmət və ehtiramla yanaşırıq və elə qazilərimiz də mədəniyyət və incəsənət sahəsində də hər zaman öz istedadlarını nümayiş etdirirlər. Çünki onlardan biri də hatırlayırsan yəqin. Bəli, bizim studiyamızdadır. Bəli, Məbud Əhmədov xanəndə elə 44 günlük vətən müharibəsində də döyüşdü və ən yadda qalan kadrlar. Kadrlardan biri də o idi ki, əməliyyat masasında ifası var idi. Yaddaşlara həkk olunmuşdu. Bax, indi görürsünüz əziz tamaşaçılar o kadrları. Hər birimiz böyük bir həssaslıqla bunu qarşılamışdıq. Və bu anda heç kim göz yaşlarını gizlədə bilmədi. Bəli, o sanki insanın gəl içində eşidək, bir fərə. Gəl eşidək. Anadır arzularım hər zaman Qarabağ. Danışan dil dodağım Tarkaman Qarabağ. Qarabağ can Qarabağ. Əziz tamaşaçılar. Bax, nə qədər həssaslıqla insan bunu yad edir və həmin insan canlı şəkildə dəfələrlə bizim proqramlarımızda da qonaq olub. Məbud Əhmədov, Qazi xanəndə. Xoş gəlmisən Məbud, salamlayırıq səni. Salamlayırıq, sabahınız xeyir. İstəyirəm ki, o... Yəqin o hissləri oyatdıq səndə, hə, Məbud? Necə xatırlayırsan? Demək olar ki, hər zaman mən xatırlayıram o hissləri. Heç vaxt unutmursan. Xeyr, yəni unuda da bilmərəm, çünki bu bizim, necə deyim, bizim qürurla, fəxrlə deyə biləcəyimiz bir yoldur. Şükür Allaha ki, bu yolda da mənim və mənim döyüş yoldaşlarımın, qardaşlarımızın əziyyəti oldu. Allah ilk növbədə şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allahdan can sağlığı. Eyni zamanda bugün bildiyimiz kimi 12 yıl Tovuz döyüşlərinin də artıq... Bəli. 3 il ötür. 3 il ötür. Yəni Tovuz döyüşləri deyim ki, vətən müharibəsinin... Məhz o hadisələrdən bir ay yarım sonra vətən müharibəsi başlayır. Yəni həmin döyüşlər gedən zaman mən hərbi xidmətdə idim. Hansı bölgədə? Qusardaydım, yəni ensarlı hərbisində idim. Həmin ərəfələrdə dedilər, bəs müharibə başlayır. Yəni belə bir fikirlər var idi. Və siz ön xəttdə ezam olundunuz? Yox, biz 27 sentyabrdan etibarən artıq düşmənin əks hücumu nəticəsində biz döyüşlərə qoşulduq. Şükür Allah ki, bu döyüşlərdən ilk Cəbrayıldan daxil olduq. Daha sonra bizdə əməliyyat dəyişdiyinə görə Füzuli istiqamətində döyüşə başladıq. Harada yaralandın, Məbud? Xocavəndin Zoğalbulaq kəndində. 3 noyabr. Sonra tərxis olundu. Sonra xeyr, təxliyə olundu. Mən Füzuli diagnostik mərkəzinə bəl-bəl hərbi xidmətinə davam elədim. Qolunuzdan zəhər almışdınız. Qolum, ayağım, başım, barmağım. Və bax, o oxuyanda nə hissləri yaşayırdınız, hansı duyğuları yaşayırdınız həmin anda o əməliyyat masasında? Həmin olduğum yerə qədər, yəni açığı, biraz fikrim dağınıq idi, çünki bilmirdim, yəni həmin yerdən bir aydı demək olar ki, bizim əlimizə, özümüzə su dəymirdi, yəni dəyirdi sadəcə olaraq, yəni elə bir hal idi ki, torpaq ləkəsə elə də getmirdi əlimizdə, yəni əlimizin nə qədər yusaq da, həmin torpağın, necə deyim, o torba uğrunda o canlar gedirdi, o hər şeydən qəddəs idi. Hətta belə bir fikir də var idi ki, komandir deyirdi ki, oxu, qoy sən səsin, düşməni bağrını yarsın, kəssin onun səsini. Belə bir hadisə baş vermiş. Bəli, elə bir kadrlar da var idi, elə komandirin əziyyəti böyüdü. Yəni hansı ki, yəni məni orada çağırırdı əskərlərin yanında ki, əskərlərin psixoloji durumlarının daha da qaydasında olmaq üçün gəl oxu, mən də bir növ taborun salistiydim. Nə gözəl. Bax, indi Azərbaycan ifasını... Bəli, bəli, müəllifin qeyd edəyim. Mən, bizim mərhum bəstəkarımız Hikmət Mirməmmədli, sözləri isə Mircəlal Qurbanova məxsusdur. Təşəkkür edəm, bəli, Azərbaycan Samir Hüseynovun repertuarından. Tam başqa bir duyğudur, hə? Müharibədən sonra, zəfərimizdən sonra Azərbaycan haqqında efirlərdə bu hissi tamaşaçıya ötürmək ifa vasitəsini... Əlbəttə, tamam ayrı bir hissdir. Şükür Allaha ki, bu hisslər də qismət oldu bizə. Əsas odur ki, həyatdayıq. Allah hər birimizə can sağlığı versin. Və yenə də qeyd edirik, yəni heç zaman bunu unutmaraq, Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun ki, siz də dəyər verirsiniz. Biz sizi heç vaxt unutmuruq və sizinlə fəxr edirik, qürur duyuruq. Mən bunu səni işitmək istəyirik. Buyur, söz sənindir. Thank you.
qarşı cənnət olan şəfəq saçan gözəl məkan sənə qurban olsun bu can ana vətən Azərbaycan Hər qarışı cənnət olan şəfəq saçan gözəl məkan Sənə qurban olsun bu can ana vətən Azərbaycan Oğulların şir ürəkli Qızların həcər qeyrətli Alnı açıq duz çörəkli Gündən günəm hey ucalan Azərbaycan, Azərbaycan Qoca baban Yoxdur sənə tay bir can Azərbaycan, Azərbaycan Azərbaycan, Azərbaycan Yurdum yuvam qoca baban Yoxdur sənə tay bir can Mənə verməyə yaman, qalib gələk hər bir zaman Var olsun qurub yaradan, qoy yaşasın Azərbaycan Düşmənə verməyə yaman, qalib gələk hər bir zaman Var olsun qurub yaradan, qoy yaşasın Azərbaycan Oğulların şir ürəkli, qızların həcər qeyrətli Alnı açıq duz çörəklim Gündən günə hey uçalan Azərbaycan, Azərbaycan Yurdum yuvam qoca baban Yoxdur sənə tay bir can Azərbaycan, Azərbaycan Azərbaycan, Azərbaycan Edirik, hürmətli tamaşaçılar, Tovuz döyüşlərindən 2020-ci ildən 3 il vaxt ayırır bizi. Amma şanlı zəfərimizin, tariximizin başlanğıcı kimi biz hər zaman böyük qürur hissi ilə anırıq o hadisələri. Və elə bu mövzu barədə həm söhbətimiz əməkdar jurnalist, şair, siyasi şərhçi İlçin Mirzəbəyli ilə davam edəcək. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bir xalqımızın Tovuz döyüşləri ilə bağlı bir düsturu var. Zəfər yolunun başlanğıcı, şanlı tariximizin
xalqımızın qəhrəmanlıq səhifəsi, hətta xalqla ordu birliyinin bir təntənəsini göstərən bir formula kimi də verirlər. İlçin Mirzəbəyli, siz necə verirsiniz Tovuz döyüşlərini? Məncə dönüş nöqtəsi kimi qiymətləndirmək daha doğru olar. Bu həm danışıqlar prosesindən dönüş nöqtəsi kimi qiymətləndirilə bilər. Həm də təbii ki, artıq prosesin bundan sonra davam etməyəcəyi reallığının yaranması və Azərbaycanın artıq özünü güvənərək torpaqlarını azad etməsi prinsipinin ortaya qoyulması kimi də qiymətləndirmək olar. Doğu döyüşləri şübhəsiz sizin də qeyd etdiyiniz kimi ilk növbədə milli həmrəyliyimizin, birliyimizin qabarıq bir şəkildə ortaya çıxması baxımından, nümayiş etdirilməsi baxımından da çox mühüm əhəmiyyət daşıyır. Eyni zamanda siyasi anlamda isə təbii ki, fərqli bir kontekstdən yanaşmaq lazımdır. Bəlli olduğu kimi 2016-cı il aprel döyüşlərindən sonra Ermənistan üzərində öhdəliklər götürmüşdü. Lakin həmin dövrdə hakimiyyətdə olan Serj Sarkisyan bu öhdəliklərin heç birini yerinə yetirmədi və növbəti manipulyasiyalar, yenə qütblər arasında manevrlər etməklə vaxtı uzatmağa cəhd göstərirdi. Daha sonra hakimiyyət dəyişikliyinin baş verdiyinin şahid olduq. Nəticə etibarilə və Azərbaycana münasibətdə artıq fərqli bir ritorikanın ortaya çıxdığını gördük. Biz Şuşada necə yallı gedildiyini və s. bu istiqamətdə milli hisslərimizlə oynamaq niyyətinin də ortalıqda olduğunu şahid olduq. Təbii ki, Ermənistanın Tovuz döyüşlərində, Tovuz təxribatında əsas məqsədi ondan ibarət idi ki, sərhəd bölgəsində proseslər baş versin və həmin provokasiyaya, təxribata Rusiyanı və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını təbii ki, cəlb etsin. Həm Rusiya bəlli olduğu kimi Ermənistanla iki tərəfli müqaviləsi var idi, eyni zamanda Ermənistan kollektiv təhlükəsizlik müqaviləsinin üzvüydü. Amma Tovuz döyüşlərində həm Azərbaycan Ermənistanın təxribatının qarşısını sadlı şəkildə aldı və Azərbaycan ordusu növbət dəfə öz gücünü göstərdi və eyni zamanda Ermənistana aydın oldu ki, onun törətdiyi təxribatlar hansı bölgədə baş verməsindən asılı olmayaraq artıqlaması ilə cavabını alacaq və heç kim onu xilas etməyəcək. Nəticə etibarilə Ermənistanın həmin dövrdən başlayaraq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına da, yəni himayə olunmasına olan ümidləri də tamamilə boşa çıxdı. Bu aspektdən də düşünürəm, həm də siyasi müstəvidə Azərbaycanın əldə etdiyi bir nəticə kimi qiymətləndirməlidir və təbii ki, çox önəmli hadisədir. Və Elçin müəllim, burada bir nüans var, xüsusilə də Tovuz döyüşlərindəki qəhrəmanlıqdan əlavə bir xalq milli həmrəylik hərəkatının başlaması. Çünki təxribat və atəşkəsin pozulması Tovuz və Tovuz ətrafı kənd və rayonlarda olsa da, Bakıda, paytaxtda böyük bir izdiham, dəstək aksiyaları başlamışdı və bütün bu, hətta dünya azərbaycanlıları buna cəlb olunmuşdu. Yəni, bu tamamilə bir dönüş nöqtəsi idi. Şübhəsiz tamamilə doğru qeyd edirsiniz. Əslində, biz daha öncə də bu kinetik enerjini, bu milli birliyi, əmrəliyi ortaya qoymuşduq, nümayiş etdirmişdik. Amma həmin dövrdə, söhbət 90-cı illərin əvvəllərində bu enerjidən doğru, düzgün istifadə olunmadı. Əslində, xalq həmişə bir olub. Xalq həmişə bütöv olub, həmişə dövlətinin, ordusunun arxasında olub. Amma önəmli olan məqam xalqı bu proseslərin içərisindən keçirə biləcək. Həm də işğal faktoru idi ki, təbii, artıq səbir kasası dolmuş xalq. Təbii, önəmli olan məqam xalqı bu proseslərin içərisindən keçirə biləcək liderin olmasıdır. Və əgər lider varsa, əgər Ali Başkomandan varsa, təbii ordu da, xalq da onun arxasında gedəcək və sonuna doğru ədalətinin bərqərar olması uğrunda mübarizə aparacaq. Necə mübarizə apardı? Təbii, Bakıda baş verənlər və ümumiyyətlə Azərbaycanın bütün şəhərlərində Tovuz döyüşlərindən sonra xalqın nümayiş etdirdiyi mövqi Azərbaycan xalqının bütün dünyaya təslimçiliklə barışmayacağını verən mesajıdır. Yəni, uzun illərdən bəri bəlli olduğu kimi ən müxtəlif layihələr çərçivəsində sosial şəbəkələr üzərindən, fərqli kontekstlərdən aparılan təbliğat yalnız yeganə bir məqsəd ondan ibarət idi ki, xalq və Azərbaycan dövləti Azərbaycan torpaqlarının işğalı ilə barışsın. Amma 30 il zaman keçəndən sonra xalqımız növbəti dəfə nümayiş etdirdi ki, o torpaq itkisi ilə, bir qarşının itkisi ilə də barışmayacaq və sonuna qədər mübarizə aparacaq. Və bu milli birlik əslində həm də dünyaya bir mesaj idi. Azərbaycan xalqının əzmini
bütövlüyünü və sonuna qədər mücadilə aparmaq niyyətini biruzə verirdi. Həm müharibə, həm də şəbəkə üzərindən də davam edirdi və pik nöqtəsinə çatmışdı. Yəqin ki, xatırlayırsınız o təxribat günlərini, erməni təxribatının yayılması, kibir hücumlara məruz qalmamız və azərbaycanlı blogerlərin bu işdə fəal mövqeyi Şübhəsiz, bütün qələm adamları, blogerlərimizdə, peşəkar jurnalistlərimizdə məhz bu sahədə artıq sınaqdan düşünürəm ki, uğurla çıxdılar. Yəni, biz bütün sınaqlardan, təbii, media cəhbəsi də uğurla çıxdı və böyük bir təcrübə qazandı. Əslində, 2016-cı ilin aprel döyüşlərindən bir nəticə də çıxarılmışdı. Həmin dövrdə baş verilən müəyyən yanlışlıqlar var idi, yəni media sektoru ilə bağlı. Bu kontekstdə də müəyyən nəticələri çıxarılmışdı. Və təbii ki, eyni zamanda medianın düzgün idarə olunması, istiqamətləndirilməsi, koordinasiya olunması nəticə etibarilə medianın da öz işinin öhdəsindən uğurla gəlməsinə zəmin yaradır. Bəli. Elçə məlim, şükürlər olsun. Torpaqlarımız azad oldu. Əlbəttə. Biz bu hissi yaşayırıq, yenə də qürurla, sevinclə və artıq Qarabağımızın yenidən qurma işləri bizi çox sevindirir. Mədəniyyət beşiğimiz Şuşamızda olan yeniliklər bizi çox sevindirir və hər il ən çox sevilən, ən çox gözlənilən tədbirlərdən də biri Vaqif Poeziya günləridir ki, məhz bu tədbir poeziya sevərlər üçün əsl bayramdır. Əsl, əvəz olunmaz bir hisslərdir, deyərdim. Bu dəfə Qazaxdan start götürəcək, Şuşamızda davam eləyəcək. Bu barədə? Şübhəsiz Vaqif Poeziya günləri Azərbaycan ədəbiyyatının tarixində önəmli bir mərhələyə yerə malikdir və xüsusilə də Şuşa azad olunduqdan sonra qısa bir zaman ərzində Vaqif məqbərəsinin bərpa olunması və yenidən orada həm də Vaqif Poeziya günlərinin bərpa edilməsi də düşünürəm ki, Azərbaycan ədəbiyyatının, mədəniyyətinin Şuşada, Qarabağda var olduğunu nümayiş etdirən faktorlardan biridir. Burada Vaqifin adının daşıması və Poeziya günlərinin həm də bir simvolik anlamı var. Bu həm də Qarabağın Azərbaycan torpağının, Azərbaycan dövlətçiliyinin bir parçası olduğunu nümayiş etdirən amillərdən biridir. Bəlli olduğu kimi Vaqif həm də Qarabağ xanının vəziri olub. Bu aspektdən də düşünürəm, həm də bu bir mesaj xarakteri daşıyır. Önəmli bir hadisədir. Şübhəsiz Vaqif Poeziya günləri bir ədəbiyyat bayramıdır və bu ədəbiyyat bayramında Şuşada olan insanlar həm Şuşanın ruhunu, həm bu ədəbiyyatın, poeziyanın ruhunu çox yaxından hiss edirlər və bugünkü keçirilən tədbirlər də hal-hazırda məhz Qazaxdan başlaması da təsadüfi deyil. Çünki elə Vaqifin ata-baba yurdundan başlayaraq və Şuşaya doğru hərəkət də önəmli bir mesaj xarakteri daşıyır. Bu, həm Azərbaycan xalqının bütövlüyünü, birliyini nümayiş etdirən faktordur. Eyni zamanda bu, həmin dövrdə də Qarabağ xanlığının dönəmində də, Vaqifin vəzir olduğu dönəmdə də sübut edir ki, Qazaxdan gələn bir insan, bir Azərbaycanın başqa bir ərazisində əgər bir yüksək dövlət postunda təmsil olunursa, bu həm də Azərbaycan xalqının, dövlətinin ayrı-ayrı xanlıqlarda olsa da belə birliyini, bütövlüyünü nümayiş etdirən faktor kimi qiymətləndirilməlidir. Bu aspektdən təbii, önəmli bir hadisədir və ədəbiyyat adamları çox böyük səbirsizliklə hər dəfə Vaqif Poeziya günlərinin nə zaman keçiriləcəyini gözləyirlər. Düşünürəm ki, bu Poeziya günləri də həm yeni şeirlərin, yeni poeziya nümunələrinin səsləndirilməsi, həm bizim qəhrəmanlıq tariximizin vəsf olması baxımından da önəm daşıyacaq. Və yaxın türk xalqlarının da yeni yazarlarının iştirakı gözlənilir. Şübhəsiz artıq biraz miqyas genişlənir. Daha doğrusu biz tarixi məkan, tarixi şəxsiyyət və tarixi hadisələr bu davamlı ənənə yenə də təşkil olunacaq və davam edəcək. Şübhəsiz davam edəcək və önəmli olan faktorlardan biri biz bundan sonra Şuşada bundan öncə keçirilən digər deməli festivallarda və tədbirlərdə gördük və biz artıq miqyasın getdikcə genişləndiyinin şahidi oluruq və şübhə eləmirəm ki, hal-hazırda türk dövlətlərinin
yerindən olan Şuşa həm də bildiyiniz kimi Türk dövlətlərinin paytaxtı elan olunub. O baxımdan da yəni tədbir o kontekstdən də həyata keçirilir. Amma növbəti illərdə bu tədbirə dünyanın müxtəlif ölkələrindən şairlərin, ədəbiyyat adamlarının gələcəyini gözləyirəm. Və hesab edirəm ki, Vaqif poeziya günləri yəni müəyyən bir zaman kəsiyində beynəlxalq status alacaq və bunun üçün kifayət qədər əsas var və Azərbaycan ədəbiyyatının böyüklüyü, nəhəngliyi, qədimliyi də buna imkan verir və müasir Azərbaycan ədəbiyyatının da poeziyasında gücü, potensialı buna imkan verir. Həm də ki, ədəbiyyatda da yeni mərhələ açılır. Şübhəsiz. Postmüharibə dönəmindən sonra hadisələrin yenidən o şanlı zəfər yolunun canlandırılması, bütün bunlar öz əksini tapacaq. Bu günə qədər də yazılan əsərlərdə öz əksini tapıb, amma bu başlanğıc bir mərhələdir. Çünki müharibə o yaşantıların yazıya köçürülməsi, poeziya nümunələrinə, nəsrə köçürülməsi, lentə köçürülməsi zaman aparan bir məsələdir. İlk olaraq təbii ki, emosional müstəvidə insanlar hadisələrə münasibətlərini bildirirlər. Ədəbiyyat yaranan poeziya nümunələrinin təməlində daha çox o emosional notlar dayanır. Bəli. Amma daha sonra zaman keçdikcə ədəbiyyata məhz müharibənin içərisindən insan taleləri gəlməyə başlayır. Onu da əsl ədəbiyyat formalaşır və yaranır. Çünki bir insanın müharibədə keçdiyi yol, qarşılaşdığı problemlər, insan taleyi, çəkdiyi acılar, bütün bunlar bu emosional yükü daha da artırır və həm də həm müharibənin dəhşətini ortaya qoyur və təbii ki, həm də Azərbaycan xalqının timsalında Azərbaycan zabitinin əsgərinin qətiyyətini, cəsarətini ortaya qoyur. Bu aspektdən düşünürəm ki, hələ bizim gözəl əsərlərimizin yaranacağı tarix öndədir. Təşəkkür edirik Elçin müəllim maraqlı söhbət üçün və əminik ki, indi işğaldan azad olunan ərazilərdə yeni dövrdə, məskunlaşma dönəmində yeni hadisələr canlanması baş verəcək və bu hadisələrin də fövqündə keçən o şanlı zəfər yolumuzu hər zaman xatırlayaraq qürur hissi keçirəcəyik. Həm söhbətimiz əməkdar jurnalist, şair, siyasi şərhçi Elçin Mirzəbəyli idi. Təşəkkür edirik Elçin müəllim. Mən təşəkkür edirəm. Çox sağ olun. Və Elçin müəllim elə birlikdə istəyərdik ki, gözəl bir musiqi dinləyək Fərid Atazadənin ifasında. Və onu da qeyd eləyək ki, Fərid də 44 günlük şanlı zəfərimizə bizə bəxş eləyən oğullarımızdandır. Thank you.
Davam edirik, əziz tamaşaçılarımız. Təbii ki, mədəniyyət xəbərləriylə və bu xəbər doğrudan da hər birimizi sevindirir. Hansı xəbərdir? Ölkəmizin, Azərbaycanımızın mirvarisi Bakının gözəlliyindən kənar ölkələrdən, xarici ölkələrdən eşidəndə doğrudan da çox sevinir. Çünki Bakı doğrudan realda çox gözəldir və gələn turistlər də bunu ifadə eləyir. Regionlarımıza səfərlər eləyərkən mətbəximiz olsun, musiqimiz olsun, ənənəmiz olsun. Mediada hər zaman xarici turistlərin öz mediasında bunu canlandırması böyük tarixi hadisədir. Və Ərəb Turizm Portalı da Bakının görkəmli yerləri haqqında yazıb. Məhz bu barədə Turist Fahara Turizm Portalında Azərbaycan paytaxtının ən yaxşı məkanları, Azərbaycanın 10 ən görkəmli yerləri, sərlövhəli məqalə və foto şəkillər yerləşdirilir. Məqalədə qədim tarixi olan İçəri şəhərin, əcnəbi turistlərin ən sevimli məkanı olduğu qeyd edilir. Oxucuların diqqətinə çatdırılıb ki, burada müxtəlif əsrlərə aid nadir tarixi memarlıq abidələri Azərbaycan xalqının qiymətli xəzinəsi kimi qorunub saxlanır. Həmçin, İçəri şəhər dövlət tarix memarlıq qoruğu UNESCO-nun dünya irsi siyahısına daxil edilib. Məqalədə Dənizkənarı Bulvar, Dağüstü Park, turistlərin sevimli məkanı olan Nizami küçəsi, və müasir Bakının rəmzlərindən biri olan Alov qüllələri, Şirvanşahlar Sarayı, Milli Azərbaycan Tarixi Muzeyi, Qız Qalası, Miniatür Kitab Muzeyi və Azərbaycan Təbabəti Muzeyi barədə ətraflı məlumat verilir. Qeyd olunub ki, hələ 1909-cu ildə Xəzər dənizinin ətrafında salınan bulvar paytaxt sakinlərinin və şəhərin qonaqlarının istirahət yeridir. Burada bayraq meydanı, müxtəlif atraksiyonlar, restoran və kafelər, ticarət obyektləri yerləşir. Ərəb ölkələrindən olan potensial turistlərin diqqətinə çatdırılıb ki, Bakıdan kənarda Azərbaycanın rayonlarında da görməli yerlər, qədim tarixi abidələr var. Bölgələrdə turistlərin istirahəti üçün yüksək şərait yaradılıb, təbiətin qoynunda ən müasir standartlara cavab verən komfortlu otellər fəaliyyət göstərir. Və bu sir deyil əslində, yəni təkcə bunu turizm portalları deməsə belə, turist axınının artması xüsusilə də post-müharibə dönəmindən sonra insanların məhz Azərbaycanın paytaxtı Bakı şəhərinə axışması həm Azərbaycanın gərməli, görməli yerləri ilə tanışlıq, həm də tarixini bir daha yaxından öyrənmək, bilmək, bu real hadisələri bir daha hiss etmək, bax bu, buna görə gəzməyə dəyər, görməyə dəyər. Doğrudan da ölkəmizə bir gələn, bir daha təkrar gəlmək istəyir ki, Azərbaycandan biz doymamışıq. Biz özümüz də burada yenə qədər yaşasaq da, bizim üçün Azərbaycan. Hər zaman yeniliklərlə doludur, yeni yerlər, məkanlar. Biz davam edirik və payız ayında uşaqların İncəsənət Festivalı start götürəcək. Amma indi artıq final olacaq, amma indi artıq regional mərhələ başlayıb və Ümumilli Lider Heydər Əliyevin 100 illik yübiləyi münasibəti ilə Mədəniyyət Nazirliyi, Elm Təhsil Nazirliyi, Heydər Əliyev Mərkəzinin birgə təşkil etdiyi festivalın regional mərhələsi ölkəmizin 14 iqtisadi coğrafi rayonunun 14 şəhəri üzrə 26 məntəqədə keçirilir. Düşərgənin keçirilməsində əsas məqsəd uşaqların asudə vaxtlarının səmərəli təşkili, festival iştirakçıları arasında şəbəkələşmənin təmin edilməsi, onların yay tətirlərini daha maraqlı və səmərəli keçirmələrinə şərait yaratmaqdır. Düşərgə müddətində uşaqlar üçün maraqlı və əyləncəli oyunlar, futbol, handbol, estafet oyunları və s. keçirilib. Əməkdar artist Tarzən Səbuhi Cəfərov, əməkdar mədəniyyət işçisi Aşıq Samirə Əliyeva, əməkdar müəllim xanəndə Qəzənfər Abbasov, rəssam Yusif Mirzə, qirayətçi Hüseyin Ağa Aslanov və rəqqasə Tamila Əliyeva tərəfindən ustad dərsləri təşkil edilib. Final mərhələsinin sentyabr ayında Bakıda keçirilməsi nəzərdə tutulur və finalın yeri, tarixi və vaxtı festivalın uni.az portalında, eləcə də kütləvi informasiya vasitələrində bu barədə elan olacaq. Thank you.
Əslində, belə yay düşərgələrinin təşkil olunması yeni tədris ilinə gözəl bir hazırlıqdır. Bəli. Biz adətən deyirik ki, uşaqlar dincəlsin, biraz nəfəs alsın. Amma o nəfəs almanın özü də səmərəlidirsə, yaxşı təşkil olunubsa, bu yeni tədris ilinə bir hazırlıq mərhələsidir. Və nə yaxşı ki, belə düşərgələrdə uşaqlar həm tariximiz, mədəniyyətimiz, incəsənətimizlə geniş şəkildə maraqlanır, bilmədiklərini öyrənirlər, həm də festival şəklində buna hazırlaşırlar. Bəli, və sevindirici məqam ondan ibarətdir ki, əslində regionlarımızın gözəlliyini, füsünkar olmasını qeyd elədi və artıq doğma Qarabağımıza da səfərlər təşkil olunur və bu da bizi çox sevindirir. Artıq orada yenidən qurma işləri, yeni yaşayış kompleksləri, infrastruktur, bəli, hər şey inkişaf eləməkdə də səfərlər də artıq təşkil olunur. Bundan bağlı süjetimiz var. Bu səfərlər necə təşkil olunur? Və ən çox da iyul ayında artıq biletlərin satışı başa çatıb, qeydiyyatdan yolumuz Qarabağa portalı üzərindən çox uğurla keçib və səfərlərdən bu barədə daha ətraflı bizə qarşıdakı süjetimizdən izləyəcəyik. Qarabağ, vətənimizin dilbər gürşəsi, gözəlliklər diyarı. Bu ad necə də gözəl səslənir, necə də musiqili və ahəngdardır. Elə bil cəngi də, Koroğlu uverturası da Qarabağ notu əsasında bəstələnib. Qarabağ, sevimli üzeyrimizin qədəm açıb yeridiyi torpaqdır. Xurşudbanın atəvanın, bülbülün beşiyidir. Qarabağın füsünkar təbiəti, yaşı minilliklərlə ölçülən abidələri, qonaqpərvər insanları və zəngin mədəniyyəti var. Müzik 44 günlük vətən müharibəsi Azərbaycan xalqının Qarabağ həsrətinə son qoyub. İşğaldan azad edilmiş ərazilərdə ən müasir standartlarla bərpa və yenidən qurma işlərinə başlanılıb. Qarabağa həyat qayıdıb. Mədəniyyət beşiyini görmək istəyən minlərlə insan var. Elə bu səbəblə, vətən müharibəsindən sonra bu tarixi məkanın hər qarış torpağı insanlar tərəfindən seyr edilir. Bura çoxlu sayda səfərlər təşkil olunur. İlk səfərlər 2022-ci il 24 yanvar tarixində həyata keçirilmişdi və o gündən bugünə kimi 580-ə yaxın reys həyata keçirilib və 23.500-dən çox sərnişin rahat və təhlükəsiz qaydada işğaldan azad olmuş ərazilərə səfər edib və oraları ziyarət edib. İşğaldan azad olmuş ərazilərə vətəndaşlarımızın marağı olduqca böyükdür. Mövsümün asılı olaraq daha çox yay aylarında maraq daha çox böyükdür. Ona görə də iyul və avqust aylarında sərnişin səfərləri daha çoxdur və tələbat artdıqca reyslərin sayı da artıla bilər. Bu ildə həmçinin səfərlər təyin olunub və biletlərin satışı həyata keçirilir. Qarabağın füsünkar təbiətinin sehrinə düşmək istəyən minlərlə insan bu gün də bura üz tutur. Vətəndaşlar tərəfindən hər qarış torpağı addım-addım gəzib dolaşılır. İyul ayı üçün biletlər artıq iyunun 22-sindən satışdadır və vətəndaşlarımız rahat şəkildə Bakı-Şuşa-Bakı, Əhmədbəyli-Şuşa-Əhmədbəyli, Bakı-Ağdam-Bakı və Bərdə-Ağdam-Bərdə istiqamətində hərəkət edə bilirlər. Vətəndaşlar şəxsiyyət vəsiqəsindəki məlumatları yolumuz Qarabağ.az portalı üzərindən qeyd edərək biletləri əldə edə bilərlər. Bilet satışı sistemi müvafiq dövlət orqanlarının informasiya sisteminə inteqrasiya olunub, biletləri gediş və gəliş üçün eyni anda almaq mümkündür. Qeyd edək ki, bütün şəxslərə il ərzində yalnız bir gediş imkanı verilir. Fidan Eldarova, Fariz Səlimov, Səhər Çağı. Bəli, Qarabağ Azərbaycandır və 3 il bundan öncə bu kəlməni hər kəs qürurla, fəxirlə ifadə eləyirdi. Hər kəsin dilində, hər kəsin ruhunda tək kəlmə buydu. Ancaq Qarabağ üçün, Qarabağda işğaldan azad etmək üçün hər kəs bir vasitə ilə öz köməyini göstərməyə çalışırdı təbii ki ordumuza. Və əziz tamaşaçılarımız, 12 iyul 2023-cü il tarixini yaşayır. Məhz 3 il bundan öncə bax, Tovuz döyüşləri baş verdi. 44 günlük zəfər yolumuzun
ilkin addımları deyərdim. Silahlı qüvvələrimizin şanlı zəfər qazandığı vətən müharibəsinə gedən yolun əsas mərhələsindən olan 2020-ci ilin iyulunda baş verən Tovuz döyüşlərindən 3 il ötür. Ordumuzun böyük qələbəyə doğru irəliləməsi 2016-cı il şanlı aprel döyüşlərindən, 2018-ci il uğurlu günlük əməliyyatından, 2020-ci il Tovuz döyüşlərindən keçib. 2020-ci ilin iyulunda baş verən döyüşlər Azərbaycan tarixinin şanlı səhifələrindən olan vətən müharibəsini aparan yolda ən mühüm mərhələlərdəndir. Bu döyüşlərdən təxminən 2 ay yarım sonra düşmənin növbəti təxribatının qarşısını almaq üçün geniş miqyaslı əks həmlə əməliyyatına başlayan rəşadətli Azərbaycan ordusu 44 günlük vətən müharibəsində Ermənistan silahlı qüvvələrinə qalib gələrək torpaqlarımızı işğaldan azad etdi. Düşmənə sarsıdıcı zərbə vuran ordumuz şəhidlərimizin qanını yerdə qoymadı və qəhrəman əskər və zabitlərimiz onların qisasını elə döyüş meydanında alaraq qələbə qazandı, xalqımızın böyük sevinç və qürur hissi yaşatdılar. Odur ki, biz bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Şəhidlərimizin xatirəsi hər bir Azərbaycanlının qəlbində daim yaşayacaq. Bu qələbəni bizə bəxş edən əskər və zabitlərimiz bizim qürur mənbəyimizdir. Onların şücaəti və fədakarlığı artıq dastana çevrilib. Biz bütün bu yaşananların canlı şahidi olduq və zəfər yolunu bizə yaşadan bütün o qəhrəman oğullarımızın keçdiyi yol həm qürurlu yol idi, həm ağır çətin bir yol idi, həm də qürur mənbəyimizə çevrilən bir yol idi və elə bir amillər olur ki, onlar insanın canlı şahidi ikən həyatı boyunca unuda bilmədiyi bəzi məqamları xatırladır. Elə belə bir amillərdən biri də məhz vətən döyüş yolunu bizə xatırladan hərbi qənimətlər parkı. Yəqin sən də xatırlayırsan, onu paytaxtda, elə dəniz kənarı Milli Parkda hərbi qənimətlər parkının salınması, orada hərbi texnikanın nümayiş olunması, videozal, orada bəzi tarixi sənədlərin qorunub saxlanması düşünürəm ki, hər birimiz üçün bir maraqlı yerdir. Bəli, və ən çox ziyarət olunan məkanlardan biridir. Ordumuzun gücünün göstəricisidir. Ordumuzun nəyə qadir olduğunun göstəricisidir. Hələ müəyyən qədər bir hissəsidir, deyərdim. Əməkdaşımız, bax, elə bu istiqamətdən yola çıxıb, sujet hazırlayıb. Fidan Eldarova sujetimizi məncə izləsək tam məqamıdır. Sədası dünyaya yayılan zəfərimizin adı tarixə, igidlərimizin qəhrəmanlığı yaddaşımıza, qanı vətən torpağına qarışdı. İkinci Qarabağ müharibəsi zamanı müzəffər ordumuzun qəhrəmanlığı nəticəsində əldə etdiyi düşmənin özü kimi məğlub texnikaları bugün Hərbi Qənimətlər Parkında sərgilənir. Burada
Burada nümayiş olunan hərbi texnika 44 günlük zəfərin aynası, görən gözüdür. Qarabağ Azərbaycandır cümləsinin ən gözəl vurğusu, ən kəskin nidasıdır. Burada atdığımız hər bir addım bizi döyüş meydanına apararaq o günlərin həyəcanını, mərdliyini, cəsurluğunu bir daha yaşadır. Bu qələbənin həm də beynəlxalq əhəmiyyəti vardır. Əvvəla bu qələbə bütövlükdə özgə torpaqlarının ələ keçirilməsi, məhz türklərə məxsus olan torpaqların tamamilə yandırılması, orada olan maddi mədəni abidələrinin dağıdılması ideologiyasına əsaslanan ermənizmin tamamilə iflasa uğraması yönündə böyük bir addım idi. Eyni zamanda bu başqa dövlətlər tərəfindən ayrı-ayrı ölkələrin ərazisində yaradılan etnik separatizmə də vurulan bir zərbə idi. Azərbaycan yazıçıları, jurnalistləri də bu həm 44 günlük müharibədə, həm aradan keçən bu bir il müddətində dayanmadan, durmadan bizim zəfərimizin təbliğatçısına çevriblər. Oyanan ruhumuzu sönməyə qoymayıblar. Bu birlik xalqla, ordunun xalqla, dövlətin birliyi əbədi yaşar olmalıdır və bizim qarşıda hələ çoxlu işlərimiz var. Qəhrəmanlar can verər yurdu yaşatmaq üçün. Azərbaycanın cəsur, mərd, ölməz igidlərinin canı qanı bahasına azadlığına qovuşdurduğu vətən torpağı kimi. O vətən ki, şeirlərin ən kəskin misrası, musiqinin ən təsirli melodiyası, rəssamların ən çılğın palitrası qəlbimizin şah damarıdır. Qarabağ ana yurdu. Bu çəmən
gül kimi şeyday vətəndir. Məcnun edən aşıqları Leyla-i vətəndir. Yüzlərlə gözəl aşıqı olsam da mən amma qəlbim yenə də aşıqı sevday vətəndir. Məbud Əhmədov öz Qarabağ ifasını bizə təqdim etdi. Təşəkkür edirəm. Təşəkkür edirəm Məbud üçün. Bizə bu sevinci yaşatdığınız üçün, bu şərəfli, qürurlu yolu keçdiyiniz üçün və heç zaman öz əskər dostlarınızı və zabitlərinizi unutmadığınız üçün sizinlə fəxr duyuruq. Təşəkkür edirik ki, bu səhər çağında bizimlə oldunuz. Minnətdar. Təşəkkür. Bizsə davam edirik, əziz tamaşaçılarımız, amma qısa bir aramız olacaq. Biz davam edirik, efirimiz davam edir və iyul hadisələrdən, Tovuz rayonunda baş verən hadisələrdən bizi 3 illik bir tarix ayırır. Amma tarixin çox kiçik bir hissəsi olsa da, miqyası geniş oldu və demək olar ki, bizə zəfər yolu kimi böyük bir hadisə yaşatdı. Çünki bu bir başlanğıc idi və bu hadisələrə biz qısa ekskurs etdik proqramımız boyunca. Elə davamı olaraq bizim çox maraqlı bir həmsöhbətimiz var. Yunus Oğuz, yazıcı, publisist, tarixi romanlar yazarı. Bizim qonağımızdır. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Və elə istəyirəm ki, mövzumuzu bu Tovuz döyüşlərindən başlayaq. Bu barədə fikirlərinizi eşitmək istəyirik. Əlbəttə, Tovuz döyüşləri Azərbaycanın kimlik məsələsini ortalığa, milli kimlik məsələsini ortalığa qoydu. Yəni, milli kimlik deyəndə ya bütöv olmalısan, birləşməlisən, düşmənə qalib gəlməlisən, ya da parçalana-parçalana, vətən uzun illər, uzun əsrlər necə parçalanıbsa, elə-elə parçalana-parçalana gedəcəksin. Şükürlər olsun ki, həm deyək ki, Ali Başkomandan, həm də xalq bunu dərk etdi və ilk dəfə olaraq, aprel döyüşlərindən sonra ilk dəfə olaraq Tovuz döyüşlərində xalq bir ordu oldu. Ordu xalq oldu, xalq ordu oldu Tovuz döyüşdən. Fikir verirsinizsə, əgər yadınızdadırsa, burada da kifayət qədər böyük kütləvi canlanmalar getdi, mitinglər getdi. Dəstək aksiyaları keçdi. Xalqın, deyək ki, öz avtomobillərinə, avtobuslarına, yol maşınlarına minib Tovuza getmək dəstəyi oldu. Yəni, bunların... Şəhidlərimizin torpağa tapışılma mərasimləri. Rəhmətlik, Allah ona rəhmət eləsin, Şəhid Polat Həşimovun o artıq son akkord idi. Xalqın birliyinin son akkordu. Yunus Əhəm, çox qəribədir ki, bax, bu eyni bir amili də göstərdi ki, məhz Azərbaycan ordusunu yüksək rütbəli şəxsləri fədai oldular. Yəni, bir var əskər və sadəcə sıradan olan zabitlər, amma generallar, polkovniklər şəhid oldular. Bu da bir Azərbaycan ordusunun şücayətinin göstəricisi idi. Yəni, Polat Həşimov ondan sonrasında onun İlqar Mirzəyev, digərləri bir daha subut etdilər ki, onlar ştab generalları, ştab zabitləri deyirlər. Onlar əskərlərlə bir yerdə döyüşən insanlardır.
döyüşən zabitlərdir, döyüşən generallardır. Bu da əslində bir növ xalqa daha böyük qüvvə verdi. Qüvvə verdi ki, bunun generalı döyüşür də. Mən niyə döyüşməyim? Bunun generalı şəhid olur. Mən niyə şəhid olmayayım? Bax, bu aprel döyüşləri son akkordu vurdu və ondan təxminən 3 ay olmadı, 27 sentyabr başladı. Yunus müəllim, bu hadisələri, iyul hadisələrini adətən vətən müharibəsinə bir prolog adlandırmaq olar. Bəli. Başlanğıcı idi, amma elə yaxşı da bitdi. Amma qəhrəmanlıq, tarixi romanlar, mən təvazökarlıqdan uzaq olsa da bunu deyəcəm, ustadı olan Yunus Oğuzun elə ədəbiyyatda da bu salnaməni canlandıran bir çox motivləri var. Elə bax, yeni nəşriniz də burada var. Esselər və filetonlardan ibarət. Mən Şuşada yazıram. Artıq adından da bəllidir. Yəni, sırf o tarixi yolun, o tarixi məqamların əks olunmasıdır. Bu sualınızın, bu fikirdən öncə bir fikir deyim ki, Cığır romanında mən təkcə 44 günlük müharibəni yazmamışam, həm də Tovuz döyüşlərini də yazmışam. Polat Həşimovun şəhid olma anını da yazmışam. Yəni, bu təkcə 44 günlük müharibə deyildi ki, bu 30 illik gələn bir yol idi. Bəli. O məqlubiyyətləri də yazmışam, məsələn, ermənilərin Şuşanın almasının dağlarda döyüş əməliyyatı, dağlarda toy əməliyyatı, onu da yazmışam. Yəni, mən 30 illik səlnaməni yazmışam. Təbiidir ki, orada Şuşanın işğalı və Şuşanın yenidən... Nusuf bəyəm, Ofçu əsərində, Uçurumda da tarixi məqamlar var. Bəli, bəli, bəli. O əsərlərin özündə də var. Cığırda, məsələn, belə deyək, Şuşanın alınması, Şuşanın geri qaytarılması var. Mən Şuşada yazıram, ona görə ki, artıq Şuşa azaddır. Bəli, bəli. Artıq ordumuz... Bir çox ədəbiyyat adamının bəlkə də arzusu, böyük arzusu ola bilərdi ki, Şuşada yazıb yaratsın. Elə mən orada yazdım. Elə orada da qələmə aldınız. Bəli, bəli. O yazını orada yazdım, orada qələmə aldım və hamı həyacanla, belə deyək də, həyacanla hamı o eyfariyanın yaşayanda mən otağıma çəkildim və yazdım. Mən Şuşada yazıram. Sizlərinizi qələmə aldınız. Şuşada necə yazmaq olar? Şuşa 30 ildir işğal altındadır. Bəli. Azərbaycan ordusu, Ali Başqamandan Şuşanı azad edib, artıq sərbəstdik. Şuşanın cığırından, cığır düzündən xan kəndi görünür, elə qapaz vırılmalı bir yerdir, təsəvvür edin. Və oturub yazırsam, mən Şuşada yazıram. 30 il yaza bilmədik, 30 il heç Füzulidən bu tərəfə gedə bilmirdik. Amma indi oturub, mən Şuşada yazıram. Bundan böyük xoşbəxtlik var mı? Yüksək hisslər bəxş edir ədəbiyyat insanına. Həm qələminə, həm yazarlıq xüsusiyyətlərinə. Yəqin ki... Valla, adam orada oturduqda elə istəyir yazsın. Hansı vəziyyətdə olursan, hansı, deyək ki, kimlə görüşürsən, görüşmürsən, istəyirsən, yazasan. Yunus bəyəm, çox qəribədir. Tarixi romanlarda adətən siz, məsələn, götürək ilə Nadir Şahdır, Şah Təhmasibdir, ondan sonra Atilladır. Yəni, bütün bu dönəmlərdən keçən və indiki müasir, müstəqil Azərbaycanın şanlı zəfər yolundakı qəhrəmanlar, onları qələmə alaraq, hansı nüanslar qabarmalıdır ki, biz məhz sonra bir neçə il sonra deyək ki, bizim ədəbiyyatımızda qəhrəmanlıq nümunələri var? Baxın, mən çalışmışam ki, həmişə faktiki olaraq Alparslandan başlayaraq, Atilla ondan biraz 5-ci əsrdir, eramızın 5-ci əsrdir, amma Alparslandan başlayaraq düz ardıcıl olaraq min illik tarixi romanlarda əks etdirmiş. Xalqımızın, bütün Türk dünyasının, Türk dövlətlərinin hamısının Əmir Teymurdur, Alparslandır, Çingiz Xandır, Nadir Şahdır, Təhmasibdir, Şah İsmayıldır. Söhbət bundan gedir ki, biz bunu ayrı-ayrılıqda götürməməliyik. Kompleksə götürməliyik. Tarixin bütövlükdə onun dinamikasını izləməliyik. Dinamika haradan başlayır, harada qurtarır. Sonuncu, məsələn, deyək ki, Cığır romanı, düzdür, indi bir başqası üzərində işləyirəm. Cığır romanı Şuşanın inşa edilməsinin 270 illiyi və
44 günlük müharibənin sonu. Baxın, Alparslandan başlayıram. Məntiqlə, dinamiklə izləyə-izləyə, xronoloji ardıcılığla gedirəm və 44 günlük müharibədə saxladım. İndi ortada bir dənə toxtamışı yazmamışdım. Fikirləşirəm ki, o şimal, dəşdi qıpçaqda toxtamış var, onu da yazmaq lazımdır. Onu da hazırlaşıram yazmağa. Amma birin götürüb, məsələn, deyək ki, birin oradan yazmaq, birin buradan yazmaq, birin deyək ki, haradansa eramızdan əvvəl 3-cü əsrdən yazmaq. Hələ bunu bitirək, ondan sonrasına keçək İslam'a qədər ki dövrə. Düz deyəm, ola bilsin, mənə ömür vermədi, amma başqasına ömür verəcək ki. Bunlar yazacaq ki, yazmalıdırlar da əslində. Biz tariximizi yenidən yazmalıyıq. Özdə təkcə elmi şəkildə yox, həm də ədəbiyyatda yazmalıyıq. Çünki ədəbiyyatda daha çox gənclər oxuyacaq, çocuqlar oxuyacaq. Və bu dünyaya da bir mesajdır. Əslində, bax, mən sizə deyim. Xarici dillərdə tərcüm olunması. Haradasa 22 ölkəyə kitablarım tərcüm olunub. 22 ölkəyə. Düzdür, ən çox Türkiyədədir. Amma fərqi yoxdur. Polşada da çıxıb, Ukraynada da, Moskvada da, Londonda da, New Yorkda da, Türk Dövlətləri Təşkilatını demirəm. Əslində, bunları da yaymaq lazımdır. Yunus bəyim, bu özü göstəricidir. Yəni, bu qədər tərcümə oxumaq üçün insanların daha çox maraq göstərdiyi sahədir demək. Tarixi bilmək, o nüansları... Tarixi bilmək, milli kimliyini bilməkdir. Bəli. Milli kimliyini bilmək isə gələcəyə hansı hədəflərlə getmək məsələsidir. Hədəfləri ortalığa qoymalısın. Bəli. Sən milli kimliyi bilməsən, kosmopolit kimi yaşasın, nə hədəf qoyacaqsın? Doğrudur. Mən dünyanın vətəndaşıyam, qutardı, yetdi, bu kosmopolitin ideologiyasıdır. Həm də Yunus bəyim, bir istiqamət olur da. Məsələn, indi yetişən gənc nəsil oxuyur və tarixində olan hökumdarlar, şahlar və hər hansı bir tarixi şəxsiyyətlər haqqında məlumat toplayır və bilir ki, tarixi kökü hardan gəlir. Həm də o qəhrəman olmaq istəyir. Bəli, bəli, bənzərmək. Bax, 44 günlük müharibə buna görə idi. Məsələn, biz uşaqlıqda deyirdik, səhv eləmirəm, Məhəmməd Rahimin idi. Vaxtında bu dünyaya gəlmədiyi biz Avropa, biraz yadımdan çıxıb, Avrora gəmisindən atılan güllələrin vaxtında biz orada niyə iştirak etmədiyi və s. Sovet ədəbiyyatıdır, bəli. Onların ideologiyası çox güclü idi. Təəssüflər olsun ki, iqtisadiyyatı və elitası çox zəif idi. Təəssüflər olmasın, çox yaxşı oldu ki, oldu. Amma bizim gənclər də indi onu öyrənirlər. Biz kim nümunə olacaq keçmişdə? Təbii idi, bizim qəhrəmanlarımız. Bir dənə Köroğlu ilə bəs edəcəkmi bizə? Babək ilə bəs edəcəkmi? Amma əlində fərman olan bir patişah, bütün xalqın taliyini həll edə biləcək bir insan. Biz onu niyə öyrənməməliyik? Və bugün Polat Həşimov olanlar nə qədər var? Söhbət budur. Bəzən deyirlər, keçmiş nəyimizə lazımdır? Keçmiş Polat Həşimovdur, Nadir Şahdır, Şah İsmaildir. Nürəmizdir. Heydər Əliyevdir. Hərb tarixinin qəhrəmanlarıdır da bunlar artıq. Bəli, bəli. Təkcə hərb tarixinin qəhrəmanları deyil, həm də dövlətin qəhrəmanlarıdır. Hərb öz yerində. Hərb tariximiz çox gözəldir. Hərb tariximizi də öyrənmək lazımdır. Mən sizə bir hadisə danışım. İniş ili olub, Əmir Teymur beynəlxalq bir konferansı idi. Və o vaxtı Suvorov adına hərbi məktəbi idi. İndi Teymurilər hərbi məktəbdir. Əmir Teymurun doğulduğu Keş şəhərindədir. Və apardılar. Mən də adətindən özdə orada 40-45 dərəcə isti olur, sentyabr ayıdır, təsəvvür edin. Avtobusdan düşən kimi dedim ki, gedim bir siqaret çəkim, sonra tədbirlərə başlayım. Və baxdım ki, hamı məni gözləyir. Orada da şəhərin hakim, onlar hakim deyirlər, meyrə. Hakim də deyir ki, gəl, deyirəm ki, siz yedin, mən də gəlirəm, dedi, yox, edin, sən gəl. Gəlmişəm, görürəm ki, qırmızı kavyor sərblər belə, məktəbin həyətində. Göy gözlü özbək uşaqları, boyları da 1.85 kursantlar düzülüblər, belə. Mənə də belə qabağa itəliyirlər ki, get. Məni görən kimi əsgərlər dedi ki, salam ustad. Mən də arxıya belə baxıram ki, nə olub? Kimdir ustad burada?
Deyirli, sənlə salamlaşdılar. Dedim, mənlə niyə salamlaşdılar? Gördüm, stolun üstündə Əmir Teymurun kitabları dolu. Dedim, mənim kitablarım. Dedim, bu nədir? Dedi, sənin kitabları ilə bu məktəbdə hərb tarixini öyrənirlər. Dərslik kimi. Dərslik kimi. Bəli. Bax, söhbət bundan gedir. Biz təkcə, belə deyək, kimə xoş gəlsin olsun deyə yazmırıq ki, həm də hərb tarixini yazırıq, həm də dövlət tarixini yazırıq, dövlətimizin tarixini yazırıq. Adam bir qürur duydu ki, təsəvvür edirsiniz. Yəni, bu hərb tarixin təkcə bugündən deyil. Hərb tarixin ta Tomristən tutmuş, ta ondan da qabağdan tutmuş, labdaş dövründən də tutmuş hərb tarixin öyrənmək lazım. Cumhuriyyət dönəmi, sonra bizim Sovet dönəmi. Çünki o tarix öyrənməsək, o ibrətlərə, ibrət olan şeyləri biz qavramasaq, bizə gələcəkdə bir şey... Məhv olmaq təhlükəsi ola bilər. Məhv olmaq, təkcə məhv olmaq deyil, dağılmaq, səpələnmək. O, sizin uçurum əsərində dediyiniz kimi, yəni uçurum təkcə təbiət hadisəsi deyil. Uçurum həm cəmiyyətdə ola bilər, həm insanlıqda ola bilər, həm dövlətdə baş verə bilər. Məsələn, o uçuruma yuvarlanmamaq üçün İdeoloji xətt olmalıdır, hər bir halda. Hədəf olmalıdır. Hədəflərimiz bugün var, şükür Allaha. Cənab Prezident o hədəflərimizi elan elədi. Bir-bir gedirik. Yaxın hədəf, orta hədəf, uzaq hədəf, laf uzaq hədəf. Və bu da çünki milləti tətikdə saxlamaq üçün hədəfini qoy ortalığa. Tətikdə necə saxlandı? Tovuz döyüşləri tətikdə saxladı. Və ondan sonra da o tətiki çəkmək üçün sentyabrın 27-si baş verdi. Amma Yunus bəyəm, sizin bütün dediklərinizdə bir məsələ var ki, getdiyimiz o hədəflərə necə getmişik? Haqq ədalət yolu ilə getmişik. Ancaq, ancaq. Yəni, işğal etməmək, dağıtmamaq, terror törətməmək, yəni öz torpaqlarına sahib çıxmaq, nəhayət ki, sülhü bərqərar etmək və barışıq elan etmək. Əmir Teymurun bir sözü var, deyir, Güc haqdadır. Haq gücdə deyil. Gözəldir. Biz haqqımızı istəyirik. Haqqımızla da gedirik. Əgər o haqqımızı kimsə pozacaqsa, verməyəcəksə, elə dünəndə... Dəmir yumruq öz yerində. Dəmir yumruq öz yerində. Dünəndə artıq cənab prezident o tədbirdə 6 aylıq yekunda dedi. Dedi ki, artıq beynəlxalq aləm o haqqı, ədaləti düzgün qavramır. Məsələ bunda. Odur ki, biz öz yolumuzla gedirik. Hədəfimiz var, haqqımız var, ədalətimiz var. Kimsənin də toyuğuna kiş demirik. Öz haqqımızı istəyirik. Təşəkkür edirik Yunus müəllim. Maraqlı söhbətiniz üçün, dəyərli fikirləriniz üçün və əminik ki, keçdiyimiz bu şanlı zəfər yolunu əks etdirən ədəbi nümunələr Yunus Oğuzla başlayıb, sonra digər Bizim nəsillərdə, ədəbi yazarlarda davam edəcək. Çünki deyiləsi söz hələ çoxdur. Və yazılası söz də çoxdur. Təşəkkür edirik sizə. Mən əslində sonda bu şəkil göstərmək istəyirəm tamaşaçılara. Burada olan bu şəkil əslində çox şey ifadə edir. Elə sözün özü, mən Şuşada yazıram. Bu artıq bir çox ədəbiyyat insanının arzusu. Onun üstündəki bir cümlə də var. Yəni, cəhalətdən, xurafatdan qurtarmaq üçün o filetonlar maraqlıdır. Deyirəm, Təşəkkür edirik Yunus müəllim. Uğurlar arzu edirik sizə. Çox sağ olun. Gəldiyiniz üçün, dəyəri fikirləriniz üçün minnətdarıq. Əziz tamaşaçılar, efirimiz artıq yekunlaşmaq üzrədir. Sizdən sağollaşırıq. Bir daha şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə can sağlığı diləyirik. Və sonda təbii ki, tamaşaçılara video görüntüləri təqdim edək, sonra studiyadayıq.
xoş gəlmişsiniz. Çox da xoş gəlmişsiniz. Allah qanınıza dəyməsin. Allah şəhidlərinizə rəhmət eləsin. Ayrılığınızdə sağ çoğalır. Bugünümüzdə yaşadır. Sağ olun. Bəli, əziz dostlar, tarixi bir günə səyahət etdik. İyul hadisələrinə, Tovuz hadisələrinə, bu hadisələrə ki, böyük bir qələbəyə aparan yolun başlanğıcıydı. Biz başladıq və yaxşı bitirdik. Və bundan sonra hələ keçiləsi çox yol olacaq, böyük bir müddətimiz, tariximiz var. Amma o günləri heç zaman unutmayacaq və böyük bir fəxarətlə anacaq. Bugünlük efirimiz yekunlaşır, əziz tamaşaçılar. Sizinlə sağollaşırıq və bizə zəfər hissi yaşadan ordumuz, silahlı qüvvələrimiz sizinlə daim qürur duyurur.